Salam, ben Doktor Lale. Bugün yeni doğulmuştan itibaren 18 yaşa kadar uşaqların pediatr tarafından müayen olunan aylık kontrollerinden bahsedeceğim. Yani bir uşaq doğuştan itibaren bir pediatrla sağlam bir izlem için ne kadar görüşmelidir, onun hakkında bilgi vereceğim. Uşaq doğum evinde doğuldu ve 3. 4. günün sonunda eve yazılırsa mütlak bir pediatr tarafından 3 gün sonra muayene olunmalıdır. Muayene kontrolüne çağrılmalıdır. Eğer bir sağlıklı yeni doğandısa. Ve bu sağlıklı yeni doğanda muayenenin məqsədi pediatr tarafından nədir be? Təbii ki biz doğuşdan sonra bəzi uşaqlarda fizyoloji itki olur ve bu fizyoloji itkini normal olarak kabul edirik. 3 gün sonra çağırdığımız zaman bəzən bəsləmə yetersizliği olanda uşaqları sağlıkla karşılayabilirik. Bəzən bu fizyoloji sağlıq sərhəddən aşır ve patoloji patolojiyaya keçmə ehtimalı çəki kaybına bağlı. Eğer başka risk faktörleri yoxdursa, patolojiyaya keçmə ehtimalı olur. Pediatr tərəfindən bu fizyoloji çəkinin patolojiyaya keçib keçmədiyi və sarılığın nə qədər dərəcədə olduğu müəyyən edilir. Eyni zamanda kontrol zamanı uşağın sidiyə çıxmasının miqdarı, evə göndərilərkən bu bəsləmə önərilərinə tam riayət olunubmu, onun haqqında bilgi verilir ailəyə. Eğer bunlar tam normaldırsa, yeni doğmuşun check-up müayinəsindən bəhs edilir ailəyə. Check-up müayinəsindən eşitmə testi və taban testi haqqında bilgi vermək istəyirəm. Bu iki test çok önemlidir. Taban testi gelecekte meydana çıkabilecek 7 tane genetik geçişli hastalıkların önceden tespitine dayanır ve bütün fizyoloji açıdan doğulan veya anormal normalde olan bütün bebekler bu testten geçmelidir. Hayatın 3. ve 7. günü. Azerbaycan'da devlet screeningin içerisinde olmadığı için bu. Biz bunu ücretli şekilde ailelere tövsiye ederiz ama bazı merkezler artık pilot lahi olarak bu screeningi hayata geçirirler. Ondan sonra eşitmə testi hakkında bilgi verir. Mütləq 28 günə qədər bir bebeği eşitmə testindən keçməlidir. Eğer bir anormallik bir şey yoxdursa və uşağı bundan keçirsə, uşağın pediatr tərəfindən gəlişimi bu süre zərfində qənaətbəxş dəyərləndirilirsə, 15-ci günündə kilo müayinəsi üçün bir daha çağırılır. Ondan sonra aylıq müayinələr 1 ay, 2 ay, 3 ay və 6 aya qədər rutin kontrol şəklində çağırılır. Bir aylıq müayinədə mütləq but çana oynağının ultrasonu mütləq baxılmalıdır və dəyərləndirilməlidir. Çünki anadan gəlmə displazik əlamətlər ola bilər və bunu pediatr tərəfindən qaçırma hekayəsləri var. Mütləq pediatr bunu ultrason müayinəsi əsasında dəyərləndirilməlidir. İkinci aydan etibarən təbii ki, peyvənd və rutin kontrol və nöroloji müayinə pediatr tərəfindən çağırılıb müayinə olunmalıdır. İkinci aydan etibarən mütləq peyvəndlər 2, 3, 4, 5, 6, 7 dahil hər ay pediatrın kontrolünə gələrək bu peyvəndlərdən mütləq keçir. Yani vurulmalıdır bu peyvəndlər. Ondan sonra 6-cı aydan etibarən əlavə müayinə ilə ilgili, əlavə qidalanma ilə ilgili pediatrın tavsiyasını alır və eyni zamanda gerekirse bir pediatr dəmir eksikliyi görürsə, təbii ki pediatr tərəfindən dəyərləndirmədə çəki azlığı varsa, anemik bir görünüm varsa mütləq dəmir müalicəsini hətta bu 4-cü ayda da aparıla bilər bu profilaktik tədbir. Dəmir müalicəsinə başlanmalıdır. Bununla yanaşı 15-ci gündən etibarən başlanmış dəmir, daha doğrusu D vitamini müalicəsi devam etməlidir. Bir yaş şunda eğer bir sıkıntı yoxdursa, sıkıntı varsa daha doğrusu 6-cı ayda CD'də daş taranması ve CD'nin ümumi analizi hemoqram şeklinde pediatr tarafından alınmalıdır. Ve eyni zamanda 1 yaşdan etibaren mütləq qanın ümumi analizi, tiroid baxılması, yani zob əlamətləri varsa veya da keçmişi de varsa mütləq bu check-up müayinələrdən keçməlidir. Ondan sonra pediatr patronajı ildə bir dəfə olmaq şərtilə mütləq gəlinməlidir. 7 yaşında Azərbaycanda akselerasiya getdiyinə görə bəzən valideynlər endokrin müayinələri kaçırırlar. Mütləq bir pediatr tərəfindən qız uşağı 8 yaşında, oğlan uşağı mütləq 9 yaşında dəyərləndirilməlidir. Çünki erkən inkişaf denilen bir şey vardı. 8 yaşından önce kızın erkən inkişafa girməsi puberta prekox, oğlanın 9 yaşından erkən inkişafa girməsi puberta prekox lehinə, yəni erkən inkişaf lehinə dəyərləndirilir. Mütləq gerekirsə pediatr anormal bir bulgu görürsə mütləq onu endokrin müayinəyə yönləndirməlidir. 12 yaşından etibarən tam ergənlik dönemində mütləq bir skalyoz müayinəsi aparılmalıdır. Gərəkirsə film çəkilməlidir. Və qısacası 0 yaşından etibarən 18 yaşa qədər hər ay sosial pediatri olaraq uşaqların dəyərləndirilməsi, yəni 6 aya qədər hər ay 6 aydan sonra da ildə bir dəfə ən azı pediatr tərəfindən mütləq dəyərləndirilməsi vacibdir.